Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli aparıcı və yazıcı Mətin Uca 62 yaşında vəfat edib. News24 Azreportu istinadən xəbər verir ki, Mətinin ölüm xəbərini meneceri Çubura Kalim Baykara sosial şəbəkədə açıqlayıb. Mətin Ucamızı itirdik, ürəyimiz ağrıyır, meneceri yazıb. Xatırladaq ki, noyabrın əvvəlində Türkiyənin Kocaeli şəhərinin Dilovası rayonunda avtomobil sürərkən aparıcının vəziyyəti anidən pisləşib və o qəza törədib. Onun şah damarlarının tıxanmış olduğu ortaya çıxıb. Qeyd edək ki, Mətin Uca 1961-ci ildə İstanbulda doğulub. Karierasını Anadolu Agentliyində başlayan jurnalist fəaliyyətini TRT, daha sonra Kanal D, Show TV, ATV və Star TV'də davam etdirib. O, ilk növbədə Pasaparolla verilişinin aparıcısı kimi tanınıb. Uca yazıcısı kimi bir neçə kitabının müəllifidir. Allah rəhmət eləsin.